Azərbaycanda gündəmi qarışdıran Soliyev əslində kimdir? Onunla bağlı ilginc faktlar var və o faktları sizə təqdim eləyəcəyik. Son günlər Özbəkistanın təbib ekstrasensi İqbal Soliyevin Bakıda insanların əl enerjisi ilə müalicə etməsi ilə bağlı xəbərlər yayılmışdı. Bəzi klinikaların təşkilatçılığı ilə fəaliyyət göstərən ekstrasensin saxlanılması ilə bağlı da ötən gün kütləvi informasiya vasitələrində xəbər yayıldı. Əslində İqbal Soliyev kimdir? Bununla da bağlı xəbəri sizə təqdim eləyirəm. Lintas onunla bağlı bir araşdırmanı təqdim eləyib. Belə ki, İqbal Soliyev Özbəkistanda fəaliyyət göstərən və son illərdə sosial şəbəkələrdə müzakirə olunan xalq təbabəti ilə məşğul olanlardan biridir. O əsasən xəstələri dərman və tibbi avadanlıq olmadan yalnız əl hərəkətləri ilə müalicə etdiyini iddia etməsi ilə tanınıb. Onun fəaliyyəti həm böyük maraq, həm də ki ciddi mübahisələr doğurur və bu səbəbdən dəfələrlə medianın və rəsmi qurumların diqqət mərkəzinə düşüb. İqbal Soliyev 1972-ci ildə Özbəkistanda doğulub və hazırda Kokand şəhəri yaxınlığında yerləşən Mangtut şəhərində yaşayır və Soliyevin atası da vaxtilə həkim kimi çalışıb. Qardaşı isə hazırda tibbi fəaliyyətlə məşğuldur. Soliyev əvvəllər yalnız tibb sahəsi ilə deyil, musiqi ilə də məşğul olub. O toy məclislərində müğənni kimi çıxış eləyib, bəzi mahnıları ilə yerli televiziya kanallarında da çıxış eləyib. Hətta onun dini biliklərə sahib olduğu və hafiz kimi tanındığı barədə də məlumatlar var. Soliyev həmçinin Özbəkistanda yerləşən Bionur klinikasının da sahibidir. Və Soliyev geniş tanınmağa sosial şəbəkələrdə yayılan videolardan sonra başlayıb. Videolarda onu yeriyə bilməyən, danışa bilməyən və hətta görmə qabiliyyətini itirmiş insanların üzərində əl hərəkətləri eləyərək onları sağaltdığı iddia olunur. Bu görüntülər internetdə sürətlə yayılaraq minlərlə insanın diqqətini çəkib. Hətta mənim də diqqətimi çəkirdi. Ara sıra ki, bu necə olur ki, ayağı tutulan adam gəlir bir dənə bunun belə bir əl hərəkəti ilə, bir də görürsünüz ki, belə saxlayır həmin nayəhədə, bir də birdən belə bir hərəkət eləyir və vəssalam. Adam durur, yeriyir, hər şey yaxşıdır filan. Yəni bir saniyədə, 1-2 saniyədə, yəni çünki heç bu bir dəqiqə də çəkmir əslində bu proses. Bir neçə saniyədə necə olur ki, birdən-birə bu qədər şəfa vermək mümkün olur. Və deməli Soliyevin müalicə üsulu qeyri-ənənəvi hesab olunur. O xəstələrin bədəninə və başına əl hərəkətləri eləyərək onları sağaltdığını bildirir və müalicə prosesində heç bir dərman, tibbi cihaz və ya bitki mənşəli vasitələrdən istifadə etmir. Onun qəbuluna gələn xəstələr adətən 3 gün ardıcıl seans keçməli olurlar. Bir seansın qiyməti təxminən 100.000 Özbək somu, təxminən 14 manat təşkil eləyir və beləliklə 3 günlük müalicə üçün xəstələr orta hesabla 42 manat ödəyirlər. Soliyev 7 yaşdan kiçik uşaqları və 70 yaşa yaxın xəstələri pulsuz qəbul, 70 yaşından yuxarı xəstələr də pulsuz qəbul etdiyini deyir. Onun fəaliyyətinin geniş yayılması və Kokand şəhərində böyük izdiham yaratdı. Bəzi xəstələr növbəyə düşmək üçün gecə saatlarından gəlib maşınlarla gözləyirdilər və günlərlə sıra gözləməli olurdular. Yəni o qədər ki, onun belə deyək də qəbuluna düşmək istəyən şəxslər var. Heç bizdə də az şəxslər yoxdur. Bir də ki, adamın qəbulu 12 manatdırsa, indi yeriyə bilməkdə əziyyət çəkən adam, tutaq ki, onurğasında ağrı olan adam, başında hər hansı bir ağrı olan adam düşünür ki, Azərbaycanda gedib bir həkimin qəbuluna düşmək üçün, hələ 60 manat qəbula düşmək üçün verəcəm, ən az məbləği mən burada deyirəm. 60 manat qəbula düşmək üçün verəcəmsə, hələ bilmirəm onun yazdığı iynə dərman 300 manat tutacaq, 500 manat tutacaq. Elə gedib Soliyev idi, səhv eləmirəmsə. Soliyevin qəbuluna düşüb 12 manat verərəm, 3 gündə 42 manat. Həkimin qəbulu getdi, dərmana ehtiyac olmadı ki, irinaya ehtiyac olmadı ki, tibb bacısı
çağırtdırmağa, iynə vurdurmağa ehtiyac olmadı ki, və yaxud da ki, hansısa bir klinikaya gedib bu müalicəni orada almağa ehtiyac olmadı ki. Yəni mən ümumiyyətlə deyim ki, bu adamların yanına daha çox da kasıb təbəqə üst tutur ki, o pulum cüyümdə qalsın məsələsi də. İndi necə, yəni həkimin ödənişini eləməsən, ölsən də qapının ağzında bir həkim sənə baxmayacaq. Deyəcək, valla ödənişi 60 manatdır. Məsələn, mənim özüm bu yaxınlarda bir xalamın oğlunun əməliyyatı ilə və eyni zamanda müalicəsi ilə bağlı deməli Azərbaycan Tibb Universitetinin nəzdində olan klinikaya getdim. Məsələ burasındadır ki, bəli, ilk sözlər odur ki, bilirsiniz də, bura ödənişlidir. Dedim, mən ödənişsiz hələ onsuz da heç yeri görməmişəm, ona görə də şoka düşməm. Həkimin qəbulu 60 manatdır. İndi həkim sən dərdivat dərman ola biləcək, ola bilməyəcək dərdi və bu məsələ heç kimi maraqlandırmır. 60 manatı verəcəksən, keçəcəksən. Verməyəcəksən də ki, heç nə üzrü sayında, yəni biz sizi həkimin qəbuluna sala bilmərik. Ona görə də nisbətən də gördüyünüz kimi, yəni hansı insanlardır ora üst tutanlar. Və diqqətinizə çatdırım ki, Soliyevin fəaliyyəti hüquqi problemlərlə də üzləşib, onun fəaliyyəti ilə bağlı aparılan araşdırmalardan sonra Fərqanə Vilayəti Məhkəməsi tərəfindən inzibati məsuliyyətə cəlb edilib və 10 günlük həbs cəzası alıb. Daha sonra isə Qokan şəhər məhkəməsi tərəfindən ona 7,5 milyon som təxminən 1040 manat inzibati cərimə tətbiq olunub. Özbəkistan qanunvericiliyinə görə xalq təbabəti sahəsində fəaliyyət göstərmək üçün xüsusi icazə və sertifikat tələb olunur. Amma buna baxmayaraq İqbal Soliyev özü haqqında yayılan bəzi iddiaları qəbul etmir. O sosial şəbəkələrdə etdiyi açıqlamalarda fəaliyyətini qanunu sertifikatlar əsasında həyata keçirdiyini bildirir və haqqında yayılan məlumatların bir qisminin yanlış olduğunu deyir. Onun sözlərinə görə həm Özbəkistan, həm də digər ölkələrin tibbi qurumları tərəfindən verilmiş müxtəlif sertifikatlara malikdir. İndi mən bir şey deyim sizə, dəyərli izləyicilərimiz. Mən hələ orta məktəbdə oxuyurdum. Bizim bir qonşumuz var idi. Uşaqlara anadan gəlmə lal idi, kar idi. Sonra kimlərsə həmin o xanıma dedi ki, sadəcə adını buradan çəkmirəm, özüm bir anonimlik saxlayıram ona görə. Ona dedilər ki, bəs Alatavada, hansı ki 20 yanvardan yuxarı çıxırsınız Alatava, orada Alatavada bir nəfər var. Bu nəfər insanlara tüpürməklə onlara şəfa verir. Anaların da ən böyük arzusu nədir? Övladları heç bir xəstəlikdən əziyyət çəkməsinlər. Bu görüntünü yığışdıra bilərik ki, heç bir xəstəlikdən əziyyət çəkməsinlər. Övladları sağlam olsun. Təbii ki, bir ana üçün dərddir övladının həm danışma qüsurlu, həm də ki, eşitmə qüsurlu olması. İki övladı eyni deməli xəstəlikdən əziyyət çəkirdi. İki övladı çox gözəl, bütün sağlamlığı yerində. İki son doğulan övladları isə əkiz də deyildilər, müəyyən il fərqi ilə doğulmuşlar. İkisi də lal və kar idi. Yəni həm danışma qüsurlu, həm də ki, eşitmə qüsurlu. İki övlad da balaca olduğuna görə mənə dedi ki, Səidə, mənə kömək eləyərsənmi? Dedim ki, əlbəttə. Biz hər gün o uşaqları Sumqayıtdan Bakıya, Alatavaya gətirirdik ki, burada birisi var. Möcüzə yaradır. Bəlkə də Alatavada yaşayanlar bilərlər, sadəcə mən o qadının adını yadımdan çıxarmışam. Deyim ki, sizə həyət evi də bilirsiniz ki, Alatavada həyətində adamlar da olurdu. Deyim ki, giririk içəri, bizdən başqa heç kim yoxdur. Yox, insanlar da var həyətində və şəfa tapmaq üçün həmin həyətə üst tutanlar və onun qəbuluna gələn adamlar var idi. Yenə də deyirəm, bəlkə də izləyicilərimiz bilər kimdir o ilə bağlı. Demək ki, nə başınıza ağrıdım? Biz bir xeyli getdik, 10 gün getdik, hər dəfəsində də pul veririk. Veririk deyəndə həmin uşaqların anası verir, sadəcə mən bunların yanındayam axı. Deməli, bu uşaqların ağzına tüpürdükcə mən belə edirəm, ay Allah, ya Rəbbim, yəni bir adamın ağzına necə tüpürmək olar ki, bunun dili açılacaq da? Pis cahillik. Amma yenə də deyirəm, bir ana bütün vasitələrdən istifadə edir ki, o övladı üçün nəyəsə kömək eləsin və nəyəsə edə bilsin. 10 gün bu qadın tüpürdü. Tüpürmədi, yer qoymadı. Uşaqlar 10 gündə, necə deyim, danışmaq demirəm də, hələ ki o müəyyən səslər çıxardırlar. O səslərdə belə dəyişiklik eləmədilər. Nəinki tüpürmək. Bilmirəm indi ondan sonra aidiyyatı qurumlar o ilə bağlı hər hansısa bir addımı atmadı mı? Yenə də deyirəm, Alatavada yaşayırdı o qadın.
Və gedirik, gəlirik. Deyirəm ki, bax, filankəs xala danışdı. Mən də bilmirəm, orta məktəb deyəsən yeni qurtarmışdım, səhv eləmirəmsə. Mənim özüm üçün də maraqlıdır. Deyirəm ki, danışdı bu gün axşam. Uşaqlar nə isə dedi, deyir ki, yox Səidə, necə gedirik, gəlirik elə. Hər gündə Sumqayıt-Bakı yolu, 2 yəni balaca uşaq, idarə etmək çətindir. Birini mən saxlayıram, birini anaları saxlayır. Sadəcə cibə girmək, başqa adı yox idi. Və təsəvvür eləyin ki, birisi özündən nə qədər əmindir ki, anadan gəlmə, lal və kar olan birisinin dilini açacam deyil, qulaqlarını da açacam deyil və səni o qədər əmin eləyir ki, sən 10 gün gəl gör necə danışırlar. Biz düşündük ki, artıq bu uşaqlar o qədər danışacaq ki, biz artıq yorulacağıq onları eşitməkdən də, yəni elə inandırırdı ki adamı. Deyirdin ki, bu birinci tüpürcəyin damlasından sonra çox üzr istəyirəm izləyicilərimizdən, amma valla tüpürüb müalicə edirdi. Yəni mən nə deyim ki, birinci tüpürcəyin damlasından sonra deyirdin ki, yəqin ki bunlar artıq oxuyacaqlar, nəinki danışmaq. Amma biz getdik, gəldik, Bakı-Sumqayıt yolu, Sumqayıt 17-ci mikrorayon, Bakı-Alatava təpik döydük. Heç nə olmadı, heç nə də dəyişmədi. Sadəcə əziyyət çəkən bir atanın, dəmir sata-sata pul qazanan bir atanın cibinə girdi birisi. Və o adamın qəbuluna gələn şəxslər, yenə də deyirəm, zərrə qədər az deyil idi. Bilmirəm indi o qadın yaşayırmı, yaşamırmı? Mən hər halda mənim indi 45 yaşım var. Mən sizə danışıram 16-17 yaşlarımdan. Bilmirəm indi, bəlkə də dünyasını dəyişib. Hər halda. Amma ki, yəni biz indi kimsə sosial şəbəkədə məşhur oldu deyə onu tanıdıq. Valla bunlardan daha çox şəfa verirəm əlimlə deyən adamlar var Azərbaycanın öz daxilində. Deyirəm də, adam deyir ki, tüpürcəyim şəfalıdır. Bir dəfə tüpürəcəm, sən Seyyah oxuyacaqsan. Yəni bu da Soliyev haqqında faktlar idi, sizin diqqətinizə çatdırdım.